Lənkəranda faciə və hadisə baş verib. Belə ki, hər arvad dəm qazından boğularaq həyatını itirib. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo İstinadən xəbər verir ki, hadisə Lənkəran rayonunun Göyşaban kəndi ərazisində qeydə alıb. Belə ki, Cəfərov Murad Aydınoğlu və onun həyat yoldaşı Cəfərova Bənövşə Abdüləli qızı yaşadıkları evdə ölü vəziyyətdə tapılıblar. Onların dəm qazından öldüyü məlum olub. Baş vermiş faktla bağlı araşdırma tədbirlərinə başlanılıb. Əlavə məlumatlar veriləcək.